işğaldan azad olunan ərazilərdə bugünə dək mühəndis istehkam bölmələri tərəfindən 11.900 hektardan çox ərazi minalardan təmizlənib. Bu barədə Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir. Qeyd olunur ki, Azərbaycan ordusunun mühəndis istehkam bölmələri Türkiyənin hərbi istehkamçıları ilə birgə azad edilən ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlərini davam etdirir. Avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz hərəkəti üçün yollar minalardan təmizlənir. Dağlıq ərazilərdə yerləşən bölmələrimizin mövqələri istiqamətində yeni təminat yollarının çəkilməsi üzrə mühəndis işləri aparılır. Azad edilmiş ərazilərimizdə dislokasiya olunan Azərbaycan ordusunun mühəndis istehkam bölmələrinin sərəncamına Türkiyənin Milli Müdafiə Nazirliyinin tabeliyində olan Asfalt Aş şirkəti tərəfindən istehsal olunan memat texnikalar verilib. Bu texnikalar yaşayış məntəqələrimizin əkini üçün yararlı olan ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlərinə cəlb edilib. Ümumilikdə 16 mindən çox mina və partlamamış döyüş sursatı utilizasiya edilib. Hazırda azad edilən ərazilərdə minaların və partlamamış döyüş sursatlarının aşkarlanması və zərərsizləşdirilməsi üzrə tədbirlər davam etdirilir.